Dədə-baba bağ evi, hörmətli izləyicilərimiz. Bu külafərənginin elə bir ayrı ləzzəti var. 15-20 nəfərlik böyük külafərəngisi, 2 otaqlı köhnə bağ evi, bütün kommunalları var. Qazı, suyu, işığı, 18 sot yarım kubça çıxarır. Bu evin də sənədi var. Paket kubça, böyük darvazası, kvadrat gözəl, böyük həyət axtaranların nəzərinə. Həqiqətən bazar qiymətindən çox ucuz. Hal-hazırda təcili satıldığı üçün bu qiymətədir. Yatırım üçün ən gözəl bir variant, hörmətli izləyicilərimiz. 18 sot yarım, qiymət neçəyə? 145 min manat. Start deyilir 145 min manat. Torpaq sahibi real alıcıya şirin endirmə edəcək. Bu bağda hal-hazırda yaşayış yoxdur. Bax, bura gördüyünüz kimi kürsülü olan, bax, dediyim kimi 2 otaqlı bağ evidir. Bax, gəlin sizə buradan elə adicə şirin suyunu göstərim. Dövlət suyu var, kommunallar var, gazı da var, işığı da var. Ora gördüyünüz ambardır, bir 10 tonluq su ambarı. Gəlin buradan sizə həyətini çəkim göstərim. Həyət həqiqətən çox gözəl bir həyətdir. Bax, gördüyünüz kimi bütün suvarma sistemi, bax, gördüyünüz kimi bütün suvarma sistemi var. Ağaclar üçün çəkilib, kvadrat gözəl həyətdir. Buradan külafərəngini sizlərə çəkib göstərdim. Bax, belə bir gözəl külafərəngisi var. Bax, bura külafərəngisidir. 18 sot yarım kubça çıxarır, paket kubça. Bu evin də sənədi var. Əsl yatırımdır, hörmətli izləyicilərimiz. Yoldan 5-600 metr məsafəsi var. O da nəzərinizə çatdırın. Bax, gördüyünüz kimi böyük darvazası əncir ağacına kimi həyətdə mövcuddur. Bax, həyətində tövlələr də var, hörmətli izləyicilərimiz. Bax, gördüyünüz burada əldamıdır. Bax, bunlar var ha burada, əldamıdır. Evin arxası da, yəni balaca 2 otaqlı evdir, ortada tikilməyinə baxmayaraq, yəni kvadrat həyətdir. Əsl bax, burada gözəl bir villa tikmək üçün, nə bilim, bu sakitliyi, havası, nəyə desəz dəyər. Yəni bu dəqiqə bazarda həqiqətən 18 sot yarımda bu qiymətə bağ yoxdur. Axtara da bilərsiniz. 145 min manat startıvı deyilir. Yəni təcili satılır. Yəni əlim yandı zat deyil də bu. Yəni o əlim yandı zat demək olmaz buna. 18 sot yarım təcili 145 min manat. Bağı da sizlərə çəkib burada göstərdim. Gəlin qarşı tərəfdən də çəkim sizə. Bu tərəfdən də bağı çəkim sizə. Külafərənginin yan dövrəsində bütün böyük ağaclardır. Gördüyünüz kimi. Yəni tələsin bu bağı almağa. Yatırım üçün ən gözəl variantdır. Bizdən bu qədər. Hələlik sağ olun.